Azərbaycan elminə böyük itki baş verib. Azərbaycan Milli Elmlər Akademiyasının katalis və qeyri-üzvi kimya institutunun baş elmişçisi, kimya üzrə elmlər doktoru Ələfsər Bəxtiyar oğlu Məmmədov 69 yaşında dünyasını dəyişib. Məmmədov 125 elmi əsərin və müəlliflik şəhadətnaməsinin 3 dərslik və 1 fundamental monografiyanın müəllifi olub. Onun rəhbərliyi ilə 3 fəlsəfə doktoru yetişdirilib. Ələfsər Məmmədov Azərbaycan Milli Elmlər Akademiyasının və Bakı Dövlət Universitetinin fəxri fərmanları ilə təltif edilib. Allah rəhmət eləsin.